Space TV-nin icraçı direktoru vəzifəsini müvəqqəti icra edən Kamil Şahverdiyev işdən çıxarılıb. Baku TV-yə Xəbəri Telekanalın əməkdaşları təsdiq ediblər. Qeyd edək ki, Kamil Şahverdiyev Space TV-nin keçmiş rəhbəri Vaqif Mustafayevin vəzifəsindən uzaqlaşdırılmasından sonra telekanalın icraçı direktor vəzifəsini müvəqqəti icra edirdi. O, mərhum xalq artisti Rəşid Behbudovun kürəkəni, müğənni Rəşidə Rəşidin isə həyat yoldaşıdır. Kamil Şahverdiyev həmçinin Rəşid Behbudov fondunun direktorudur.